Yarışmamızı bugün gören boy gençleri devam ettirir. Güzel yurdumuzun gençleri bugün Respublika Çempiyonatında öz bölgelerini qalib etmək üçün bilik döyüşünə çıxacaqlar. Ümumi mövzunə. Ümumidən başlamaq istəyirsiniz. Olsun. İzlədiyiniz fragment hansı filmdəndir? Bir qalanın sevgi. Bir qalanın sevgi. Bəs əsərin adını deyə bilərsiniz? Bilmiyorum. Müxtəlif belə deyək, logolarla maraqlanıram. Xoşlayıram araşdırmağı. Daha sonra boş vaxtlarımda daha çox gəzməyi xoşlayıram. Həmçinin də Real Madrid, Qarabağ, Fənərbaxça klublarının özəl keşiyəm. Hobbilərim boş vaxtlarımda futbol oynamaq, dostlarımla gəzintiyə çıxmaq və bundan başqa maraqlı kitablar və dünya görüşü haqqında biliklərimi artırmaqdır. Amma bu hobbi deyil, bu sadəcə sizin maraqlarınız. Etməli olduqlarımızdır. Lakin müasir dövrə görə ya hobbi sayılır. Əlavə maraqlarım, belə desək, xalq mahnılarını xüsusilə də Milli Azərbaycan filmlərini və yaxud da klasik bəstəkar mahnılarını çox sevirəm. İfa edirsiniz mi? İfa səsim o qədər də, belə deyim, xoşa gəlimli deyil məncə. Amma maraqlanmağı sevirəm. Azərbaycanı tanıyaq və tanıdaq devizi təkcə bu meydana toplaşan gəncləri deyil. Tüm Azərbaycanlıları birləşdirir və kiçik bilik sınağından keçirir. Odur ki, gəlin Azərbaycanımızı tanıyaq, tanıyaq ki, tanıda bilək.